Azərbaycanda mayın 31-inə gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında mayın 31-ində hava şəraitinin yağmursuz olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim cənub şək küləyi esəcək. Havanın temperaturu gecə 15-20 dərəcəC istidir, gündüz 28-33 dərəcəC istilı olacaq. Atmosfer təzyiqi 758 mm civa sütun olacaq, nisbi rütubət gecə 45-55%, gündüz 60-70% olacaq. Azərbaycanın əksər rayonlarında əsasən hava yağmurlu olacaq, lakin gündüzdən bəzi dağlıq və dağətə yayılmış rayonlarda ara-bir yağış yağacağı gözlənilir. Ayır-ayır yerlərdə lisen xarakterli intensiv olacağı, şimşək ağacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə ara bir dumanlıq, şəkl güləcək. Havaran temperaturu gecə 15-20 dərəcə isti, gündüz 29-33 dərəcəsidir. Bəzi yerlərdə 36 dərəcəcə isti, dağlarda gecə 11-16 dərəcəsidir, gündüz 21-26 dərəcə isti olacaq. Hər günə baxında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik.